Money, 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 money. Boom, boom, boom. Money, money, money. Oğlum, bala, Allah'ın salamın da olmur bu. Sizin yolunda intizar, yar yolunda intizar. Ben həmişe bir kararam, bir kararam, bir kararam. Ki pop pop bir gələcək. Salamatlıqdır. Şükür Allah şükür. Evdə işləyəm. Ola 2 dəqiqə 400 lira bir nə oldu? Gözlə. Şükür Allah sağ olun. Qardaşı necəsən? Pissəm, yaman başım ağrı tutub. Başı ağrı tutub? Yazan gün bıraxdırsınlar ki. Ola dəlisən sən. Başı ağrı tutmuyub. Ay manyaksan sən. Tutmuyub qaqa. Gözlə gün bıraxdırsınlar da. Sən xəstəsən.